Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Azərbaycanda tələbə vəfat edib. Sfera Az xəbər verir ki, bu barədə Azərbaycan Universitetləri əsəhifəsi məlumat yayıb. Bildirilib ki, Bakı Musiqi Akademiyasının tələbəsi Aynur Əmirxanova dəm qazından boğularaq dünyasını dəyişib. Qeyd edək ki, onun atası Qarabağ müharibəsinin qazisidir.